Qəbələdə piyadanın ölümüylə nəticələnən yol qəzası baş verib. Hadisə bugün 9:35 radələrində rayonun Sultan Nuxa kəndinin inzibati ərazisində qeydə alınıb. Belə ki, 24 yaşlı Ağdaş rayon sakini Yusifli Yusif Məmməd İsmailoğlu idarə etdiyi VAZ-2106 markalı avtomobillə Sultan Nuxa kəndinin mərkəzi küçəsində hərəkətdə olarkən qəfil qarşısına çıxan 84 yaşlı həmin kəndin sakini İsmail Sultanovu vurub. Xəstə dərhal Qəbələ rayon mərkəzi xəstəxanasına aparılsa da, ciddi travmalar aldığı, yaşlı olduğu üçün hayatını xilas etmək mümkün olmayıb. Faktla əlaqədar aidiyyət orqanlarda araşdırmalara başlanılıb. Ayşə Məmmədli, Rəhman Həkimzadə, Ceyhun Əhmədov, Dünya TV.